İndi kov girdi, ura. Senin kitabın haradadır? Yaxud girkit ura. Oktyabrın sonlarından Azərbaycan İqtisad Universitetində erməni dili kurslarının tədrisinə başlanıb. Kursda iştirak edənlər də elə universitetin tədqiqatçılarıdır. İştirakçılar kursun ilkin mərhələsində olduğundan əlifba, şəkilçilər və yeni sözlər öyrənirlər. Girkit dur. O kitabı bir. Düzdür. Girkinin qaf. Həmin kitab düşdü. Girkinin qaf, kitab düşdü. Erməni dilini tədqiqatçılara Azərbaycan Dillər Universitetinin müəllimi Hüseyin Əskərov öyrədir. Hüseyin Əskərov erməni dili fənni üzrə tədris proqramı və erməni dilinin qramatikası kitablarının müəllifidir. Deyir ki, erməni dili iştirakçılara əvvəlcə çətin görülsə də artıq alışırlar. C 4 dənədir, D 2 dənədir, O, V 2 dənədir, belə hərflər var, D 2 dənədir. Hərflər var ki, yəni əzbər öyrənmək lazımdır o sözləri yazdıqca, hansı sözdə hansı hərf yazılır, onu öyrənmək lazımdır əzbər. Erməni dili nitkini bəzi yoldaşlar eşidiblər, onlara asan da olur. Bəzilərinə də çətin olur da. İndi onu hələli əlifban keçirik. İndi əgər öyrənsələr, onlardan mən də maraq oyada bilsəm, yavaş-yavaş öyrənəcəklər. Kursa qatılanlardan Sevər Məmmədova İqtisad Universitetinin kafedra rəhbəridir. Deyir ki, bu dili vaxtı ilə qonşularından çox eşidibmiş. Yazı baxımından tanış olmayıbdı, amma mən esteri vaxtında yaşayan bir insanım, yəni həm o dövrdə, həm bu yeni dövrdə və əlbəttə ki, onda qonşular olubdur ətrafımızda, sinifdə çox tələbələr olubdur, şagirdlər olubdur. Yəni, o vaxtdan eşitmişəm o dili. Sevər Məmmədova deyir ki, vaxtı ilə qonşularından, sinif yoldaşlarından eşitdiyi bu dili öyrənmək ona tədqiqat işlərində faydalı olacaq. Erməni dili kursu yaradılanda mən bunu seçdim özüm, yəni öz istəyimlə. Çünki erməni dilini bilmək Azərbaycan xalqına xəyanət demək deyil. Erməni dilini bilmək həm iqtisadi baxımdan, mən özüm iqtisadçıyam, araşdırmalar var, müəyyən tarixi sənədlər var, iqtisadi bülçinlər var. Yəni onların müəyyən bir istər statistik tərəfdən məlumatlarını, İstər siyasi tərəfdən olan məlumatları özüm müəyyən qədər çalışmağa imkanım olsun, yəni bu baxımdan. İqtisad Universitetinə UNEC də deyilir. Bu, onun ingiliscə adından University of Economics-dən götürülüb. Universitetdə 32 tədqiqat mərkəzi fəaliyyət göstərir. Bu mərkəzlərdən biri də Ermənistan İqtisadiyyatının Araşdırılması Mərkəzidir. Universitetin tədqiqat mərkəzlərinin işinin əlaqələndirilməsi və təşkili şöbəsinin müdiri Rəna Hüseynova deyir ki, erməni dili kursu universitetin rektoru Ədalət Muradovun təşəbbüsü ilə yaradılıb. Ödənişsiz olan kurslar pandemiyaya görə onlayn keçirilir. UNEC-də erməni dili kurslarının yaradılmasına məqsəd nə idi? Bizim məqsədimiz demək, UNEC tədqiqatçılarının gələcəkdə tədqiqatlarında, araşdırmalarında erməni mətbuatını mütəmadi izləmək, erməni mənbələrdən Ermənistanın mövcud iqtisadi durumu və gələcək haqqında müəyyən erməni mənbələrindən materiallar əldə etmək, elektron resurslardan istifadə etməklə müxtəlif analitik təhlil materialları və elmi məqalələr hazırlamaq və dünya ictimaiyyətinə bunları çatdırmaqdır. Humanitar Tədqiqatlar Cəmiyyətinin sədri, konfliktoloq Əvəz Həsənov deyir ki, Bakıda erməni dili kursunun fəaliyyətə başlaması uğurlu addımdır. Artıq bir neçə başqa təşkilat da erməni dilinin kurslarının tədrisinə başlayacağını bildirir. Əvəz Həsənov deyir ki, bu gələcəkdə iki xalq üçün daha rahat dil tapmaqda faydalı ola bilər. Zaman gələcək, ola bilsin ki, həmin o liberallaşdırılma siyasəti gedəcək Ermənistanla. Orada ən eşidilən söz təbii ki, artıq institutların olacaq. Yəni, erməni kursu açılması eyni zamanda ermənilərlə bağlı inteqrasiya hazırlıq prosesidir. Yəni, o hazırlıq prosesini yaxşılaşdıra biləcək ən yaxşı imkan məhz həmin o institutların əlindədir. Yəni, mətbuat onu edəcək, vətəndaş cəmiyyəti edəcək, siyasi partiyalar edəcək, birazdan sonra bələdiyyələr eləyəcəklər. Yəni, yenə deyirəm, o İşğaldan azad olunmuş rayonların bələdiyyə üzvləri, onlar artıq kəndləri gəzəcəklər. Yəni, qonşu çayın bir tərəfində erməni yaşayır, bir tərəfində Azərbaycanlı. Yəni, onlara da
birinci onlara da lazımdı. Ötən il 44 günlük müharibədən sonra Azərbaycan Prezidenti İlham Əliyev bildirdi ki, Qarabağdakı ermənilər də Azərbaycan vətəndaşlarıdır. Bu yaxında isə məlumat yayıldı ki, Azərbaycanda dövlət səviyyəsində Qarabağda ermənilərlə azərbaycanlıların birgə yaşamasına dair proqram hazırlanır. Yeni proqram üzərində işə hakimiyyət rəsmiləri Bakıdan və xaricdən analitiklər cəlb olunub. Azərbaycan müharibədə qələbə qazansa da Dağlıq Qarabağın böyük hissəsinə indi o nəzarət eləmir. Bölgədə Rusiya sülh məramları yerləşdirilib. Azərbaycan tərəfinin birgə yaşayış üçün əsas şərti Qarabağ ermənilərinin Azərbaycan vətəndaşlığını qəbul etməsidir. Qarabağ separatçılarının rəhbərləri isə Azərbaycanın tərkibində olmaq istəmədiklərini deməkdə davam edirlər. Bəs Bakıda erməni dili kurslarının açılmasına sıravi sakinlərin münasibəti necədir? Sorğumuzda iştirak edən bir neçə Bakı sakininin cavabı belə oldu. Əslində qalsa normal baxıram, çünki yəni dil öyrənmək özü müsbətdir. Simbol da onların dilini gələcəkdə lazım olacağı üçün. Amma özüm öyrənməzdim, yox, çünki bu mənə ehtiyac olmayacaq. Müəyyən bir şəxslər var, müəyyən bir vəzifələr var ki, hansı ki o ixtisasına uyğun olaraq öyrənməsi normaldır, təbiidir. Məncə açılmalıdır. Öyrənmə bilmirəm, çünki başqa planlarım var gələcəklə bağlı ona görə. Amma məncə açılmalıdır, düşmənin dilini bilmək yaxşıdır. Erməni dil olmasına baxmayaraq öyrənərdim ki, yəni gələcəkdə əgər onlar qarşıma çıxsa, onlarla danışa biləm, onlarla ünsiyyət qura biləm. Yəni keçmiş haqqında məlumat almaq üçün belə öyrənərdim o dili. Mənasız gəlir mənə. Amma ki, belə onların ünsiyyətə gəldikdə, yəni danışmaq üçün ola bilər, yəni dillərini öyrənmək, yəni münasibət yaratmaq üçün. Amma mən belə mənə qalsa, mən öyrənmək istəmərəm. İqtisad Universiteti isə bildirir ki, müraciətlər olarsa növbəti mərhələdə təkcə tədqiqatçılar üçün deyil, müxtəlif peşə sahibləri üçün də erməni dili kursları təşkil oluna bilər.